Telefon bağlantımız alınıb. Sevilən müğənnimiz, səhnəmizin brilliantı, daha bir sevilən sənətkarımız, xalq artisti Brilliant Dadaşova telefon xəttindədir. Brilliant xanım, ürəkdən salamlayırıq sizi, alqışlayırıq. Mən də sizi salamlayıram. Nə gözəl abı hava var orada. Nə gözəl bir belə atmosfer yaratmışsınız. Sizin səsiniz gəldi Brilliant xanım. Auramız daha da gözəlləşdi. Çox gözəl. Baxdıq ürəyimiz açıldı. Mənim ən çox sevdiyim mahnını oxudular. Gedirsən get. Nisə xanımın ifasında ümumiyyətcə bütün mahnılar çox gözəldi. Nisə xanımın ifası ilə böyük bir nəsil böyüdü, boya başa çatdı. Təşəkkür edirəm, təşəkkür edirəm. O elə bir sənətdir ki, ölməz bir sənətdir, yaddan çıxmaz bir sənətdir. Özünün imzasını Azərbaycan mədəniyyətinə, mədəni irsinə öz imzasını atan bir sənətdir. Mən bir söz demək istəyirəm. Buyurun. Bir yadımda deyil. Amma hələ mən səhnəyə çıxmamışdım. Ümumiyyətcə, hələ çox uzun illər sonra çıxdım. Mən birinci dəfə Nisə xanımı televizorda görəndə o Azərbaycan qızıyam mahnısını oxudu. Bəli, belə çox gözəl bir açıq rəngdə plaçası vardı. Səhv eləmirəmsə, mənim yaddaşım çox gözəldi. Amma məndən fərqli olaraq yadımda deyil. Açıq idi, ya ağ idi, ya nəsə bir açıq mahnı. Rozlu idi, neyse yanında deyil. Amma çox güzel bir kız gördük hamımız. Mənim atam da bilirsiniz ki, çox güzel musikiçiydi və yaxşı mahnıları, yaxşı konsertleri heç vaxt nəzərimizdən qaçırtmırdıq. Və onun televizyon karşısında her xırdalığına da atam belə baxırdı, bizə belə elirdi. Yani başıyla tərpədirdi ki, aa gördün nə, necə xırdalıq oldu da. Yani. Allah rəhmət eləsin atanıza da. Bəli. Allah rəhmət eləsin. Orada Azərbaycan qızıyan mahnısını oxudu Nisə xanım. Sonra deyəsən Xaxatunya oxudu yadımda. Ha, bəli, bəli, bəli. Bəli. Ondan sonra elə oldu ki, biz bir məclisdə Əli Əkbər Tağıyevin oğlu Xaliflə görüşdük. Elə bir məclis idi. Ad günü ya necə yadında deyil. Və mən dedim ki, bax, papağın mahnılarını belə bir gözəl qız dedi. Hə, xoşumuza gəldi. Dedik, əlbəttə ki, çox xoşumuza gəldi. Dəhşət dərəcədə belə yeni bir nəfəs, yeni bir görüntü. Azərbaycan səhnəsi üçün mavi göz, sarı saç, belə bizim üçün çox yeni bir görüntü idi. Həm gözəlliyi ilə, həm səsi ilə Nisə xanım hamını valih elədi. Hə, Ələkbər Tağıyevin mahnıları da belə not üzərində yazılan mahnılar deyildi, qəlbdən gələn mahnılar idi. Bilirsiniz, çox bəstəkarlar bəzən notun üstündə əlləşirlər, o yazılar, not yığını yığılır orada. Mahnı üç gündən sonra yaddan çıxır, gedir. Amma Ələkbər Tağıyev, yəni təbiətən gələn musiqilər idi, onun canındaydı. Allah ona o elə bir ki, missiyanı vermişdi, elə bir ki, o bacarığı ona verib dünyaya göndərmişdi Ələkbər Tağıyevi. Bizim bəxtimizdən də Azərbaycana gəlib çıxmışdı, düzdür biz. Yenə vaxt gələr, əlbəttə ki, dövran keçər. Yenə də necə bu günləri çox insanlar başlayıblar Vaqif Musavazadənin dəyərini, nə dərəcədə olduğunu hiss eləməyə, bilməyə, təhlil eləməyə. Vaxt da gələcək, eləcə də Nisə xanımı təhlil eləyəcəklər, düşünəcəklər onun oxurdalıqlarını, melizmalarını. Onun oxuduğu tərzi. Gedirsən, get Nisə xanımdan sonra. Bu dəqiqə uşaqlar orada oxudular. Çox gözəl oxuyurlar, çox gözəl. Yəni, söhbət ola bilməz. Çox talantlı uşaqlar da. Ayazı mən salamlayıram. Ondan sonra Rəşad qardaşımızı salamlayıram. Bütün gözəl musikçilərimizi salamlayıram. Çox gözəl oxuyurlar, sözsüz. Brilliant xanım, bir söz soruşmaq istəyirəm sizdən. Çox gözəl məqamlarla fikirlərinizi əhatələndirdiniz, Nisa xanıma olan sevginizi bildirdiniz. Biraz əvvəldə Nisa xanım sizin haqqınızda çox isti, qaynar sözlər söylədi və bütün bu neçə il bundan əvvəl yaşanan fikirlərə artıq son qoyuldu ki, Nisa xanımla Brilliant xanım arasında heç bir umküstü yoxdur. Əsas məsələ budur. Biz bu birliyi, bu həmahəngliyi alqışlamaq istəyirik, Brilliant xanım. Mən, mən bir dənə şeyi əzbərləmişəm balacalıqdan. Həmişə deyirəm, fələk utansın. Yəni, mən, ümumiyyətlə, mənim özümün tərəfimdən
heç kimə qarşı küskünlüyü yoxdur. Nisə xanıma qarşı hələ-hələ heç küskünlüyü yoxdur, ola da bilməz. Şükür. İndi o özü üçün nəsə düşünmüşdür, sonra da özü ətrafdan ola bilsin, ətrafdan. Bəli, ətraf mühit, bəli. İnsanlar bununla özünə PR eləyən insanlar, gündəm yaradan insanlara lazım idi. Bir də ki, mən Nisə xanıma bir söz demək istəyirəm. Buyurun. İndi əlbəttə ki, Nisə xanıma deyirəm və onun simasında bütün yəni adı sanı olan insanlara demək istəyirəm. Çünki adsan qazanmaq o pulla, şöhrətlə filanla deyil. Bəli, adı insan öz bacarığı ilə, şəxsi keyfiyyətləri ilə qazanır. Şeytan göndərdiyi insanlar var ki, onlar özlərinə yəni ya proqram açacaqlar, onu PR etmək üçün bir bəhanələr bulacaqlar, bir səbəblər bulacaqlar. Yəni belə insanlar həmişə həyatımızda olub olacaq da. Mən arzu edirəm Nisə xanımı Allah təala belə insanlardan qorusun. Belə insanlardan Allah onu özü necə deyərlər? Hifz eləsin. Bəli, hifz eləsin. Necə can sağlığı. Çox sağ olun. Çox sağ olun Brilyant xanım. Şad olun sizi eşitməyimizə, səsimizə səslədiyiniz üçün bir daha təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Səhnəmizdən əksik olmayasınız. Bu ünsiyyət mənim ürəyimi dağa döndərdi və nə bilim, bəlkə də bədbin olanlar da oldu. Amma böyük bir örnək, böyük bir nümunədir. Brilyant xanım çox əhatəli danışdı və hər kəsə öz mesajını bildirdi. Xoş bir halda. Vələ təşəkkür edirəm Brilyant xanıma zəngi üçün. Bu, onun sənətinin böyüklüyünün paralelində özünün böyüklüyünü göstərdi. Yəni, mənim ona içdən olan münasibətim bambaşqa idi. Amma show biznesin çox acı bir qanunları var. Yəni, yazılmayan acı qanunlar var ki, onlar hər bir insanın beyninə təsir göstərə bilər. Brilyant xanım, mən öpürəm səni. Çox təşəkkür edirəm. İnşallah görüşərik. Əminəm ki, görüşəcəyik inşallah.